Bugündən 5 saylı asan xidmət mərkəzi fəaliyyətə başladı. Bununla da Respublika üzrə istifadəyə verilən asan xidmət mərkəzlərinin sayı 9-a çatdı. Nizami rayonu Heydər Əliyev prospekti 115 ünvanında yerləşən 5 saylı asan xidmət mərkəzi 2 mərtəbədən ibarətdir. İlk dəfə bu mərkəzdə asan eko oturacaqlar quraşdırılıb. Bunların hər biri asan loqosu formasında olan günəş panelləri ilə təchiz olunub. Qurğuya yerləşdirilən modem vasitəsilə internetdən pulsuz yararlanmaq mümkündür. Hər zaman innovativ layihələr ilə fərqlənən asan xidmət mərkəzləri yeni yaradılan texnoloji yenilikləri daim nəzarətdə saxlayır və onun tətbiqi istiqamətində müzakirələr aparır. Mərkəzdə fəaliyyət göstərən asan sorğu robotu da bu innovativ layihələrdən biridir. Robot çağrı mərkəzinin operatorları ilə canlı bağlantı yaradaraq vətəndaşların sorğu və müraciətlərinin qəbul olunmasını təmin edir. Burada mərkəzin əməkdaşları üçün istirahət otağı da yaradılıb. Mərkəzdə fəaliyyət göstərən internet kafe və kitabxana vətəndaşların vaxtlarını səmərəli keçirmələri üçün nəzərdə tutulub. Qeyd edək ki, bölgələrdə asan xidmət mərkəzlərinin tikintisi davam etdirilir. Yaxın vaxtlarda Azərbaycanda daha 2 asan xidmət mərkəzinin istifadəyə verilməsi nəzərdə tutulur ki, bununla da respublika üzrə qeydiyyat məhdudiyyəti aradan qaldırılacaq. Bu ilin sonuna qədər Qəbələ regional asan xidmət mərkəzinin açılışı nəzərdə tutulur. Növbəti ilin birinci yarısında Masallı regional asan xidmət mərkəzi də açılacaqdır. Eyni zamanda bilirsiniz, səyyar avtobusların sayı 8 yeni avtobus gətirilmişdir. Və beləliklə, ümumilikdə səyyar avtobus sayı 10-a çatdırılıb, hansı ki, hər bir 10 avtobus asan xidmət mərkəzini əhatə etmədiyi bütün regionlarda vətəndaşlarımıza xidmət göstərəcəkdir. Hazırda Dövlət Agentliyində və Asan Xidmət Mərkəzlərində 1600-ə yaxın əməkdaş çalışır. Bugünədək Asan Xidmət Mərkəzlərinə 5 milyondan artıq müraciət daxil olub. Sevinç İskəndərova, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.